Bugün dekabrın 11-də səhər saatlarında Ukraynanın paytaxtı Kiyevdə silsilə partlayışlar baş verib. Muğan TV xəbər verir ki, bu barədə Kiyev şəhər hərbi administrasiyasının rəhbəri Sergey Popko bildirib. Onun sözlərinə görə partlayışlardan sonra şəhərdə hava hücumu xəbərdarlığı işə salınıb. Şəhərin Darnitski rayonundakı dağıntılar nəticəsində bir uşaq olmaqla 4 nəfər yaralanıb. Ölənlərin olduğu istisna edilmir.